Salam dostlar, mən bugün sizə öz komentarımızın neçə bit olduğunu öyrənəcəyik və birinci biz bura daxil olaq və komentarın yazısının üstünə gətirək və sağ düyməni basaq, bura girək və burada belə bir pəncərə açıldı. Burada məndə 4 randır. Burada da burada göstərir ki, yəni burada bu kanalda göstərir ki, komentarımız 4 randır və burada RAM-ın altında da göstərir ki, burada mənim komentarım yəni 64 bitdir. Sizdə ola bilər 32 bit ya da böyük bitlər ola bilər, amma məndə 64-dür. Beləliklə bu qədər. Sağ olun dostlar. Kanala abunə olun, videoları bəyənin. Sağ olun.